Bismillahirrahmanirrahim. Elnur qardaşımız sual verir ki, məd hərfindən sonra həmzə gələndə necə oxunur? Və biz dedik ki, əgər məd hərfindən sonra həmzə gələrsə, və dedik həmzə xüsusən ən çox əlifin üzərində olur və bu həmzə ayrı-ayrı kəlimələrdə, yəni məd hərfinin sonu bir kəlmə, həmzə ilə başlanan söz isə ikinci kəlmə olarsa, bu zaman Məddul münfasıl baş verir. 2, 4 və ya 5 hərəkə miqdarında uzadılacaq. Yaxşı, əgər sual çıxırsa, bir nəfər deyir ki, biz ərəb dini bilmirik. Onda neyniyək? Biz də cavab verir ki, əksər hallarda məddul münfasıl da, yəni 2, 4 və ya 5 hərəkə miqdarında uzadılan bu məddə əlifin üzərində istifadə olunmuş həmzədən istifadə olunur. Yəni, əlif olur, üzərində həmzə olur. Məhz bu həmzədən istifadə olunur. Yəni, məddul münfasıla baxın, Məsəd surəsində təbbət yədə əbi. Əlif var, əlifin üzərində olan həmzədən istifadə olunur ki, bu da məddul münfasıla bir elə bir şey dalalət edir. Vavın üstündə həmzə olsa uzadılırmı yenə? Əlbəttə ki, fərq etməz. Əgər məd hərfindən sonra həmzə gələrsə, məd hərfindən sonra həmzə gələrsə fərq etməz. Nəyin üzərində olursa olsun və məd hərfindən sonra gələn həmzə ayrı-ayrı kəlmələrdə olarsa məddul münfasıl baş verər və bu zaman 2, 4, 5 hərəkə miqdarı, yəni bu 2, 4, 5 hərəkə miqdarı nə deməkdir? Yəni oxucu qari öz ixtiyarındadır ki, istərsə 2, istərsə 4 və istərsə də 5 hərəkə miqdarında uzatsın. Amma bir şey də var ki, bir şey də qeyd edim ki, bir ayəni 2 ilə, ikinci ayəni 4 ilə oxumaq yaxşı deyil və ya bəyənilmir. Məsələn, elə Məsəd surəsindən baxsaq, orada birinci ayətdə Allah subhanahu buyurur, Təbbət yədə əbi ləhəbin və təbbə mə əğnə ənhu məluh. Bu formada oxumaq bəyənilmir. Çünki biz birinci ayəni 2, ikinci ayəni isə eyni hökum olmasına baxmayaraq 4 hərəkə miqdarında uzatdıq. Və düzgün oxunuş, daha düzgün oxunuş, deməli bir templədir. Yəni 2 ilə oxuyursansa 2 ilə də surəni bitirməlisən. 4 ilə isə 4 ilə. Məsələn, əgər 4 ilə oxusan, Təbbət yədə əbi ləhəbin və təbbə mə əğnə ənhu məluhu və mə kəsəb deyə oxunuş daha düzgündür. Həmzə niyə görə deyilir? Bu sözün mənası nəyi kəsb edir? Adam adıdır, belədir deyə soruşulur. Yox, adam adı Həmzə deyil, Həmzədir. Həmzə. Onun adı belədir, Həmzə, boğaz Həmzə. Amma bu isə Həmzə. Yalnız simvolun adıdır, Həmzə. Yəni, simvol, həmin bu simvolun adına deyirlər Həmzə. O adam adı olan isə Həmzə radiyallahu anhu, həynə yox, həynəndir. Bu isə həynə, incə hə. Həmzə, o birisi isə Həmzə deyə tələffüz olunur. Bəzi hallarda mərd hərflərindən sonra Həmzə gəlmir. Onda necə uzadılır? Bəzi hallarda mərd hərflərindən sonra Həmzə gəlmirsə, onda iki hərəkə miqdarında uzadılır. Əbi və s. Ondan artıq uzatmaq olmaz. Və şərtdir ki, əgər məd hərfindən sonra gələn həmzə gələrsə və həmzə ayrı-ayrı kəlmələrdə olarsa, bu zaman məddul münfasıl baş verəcək inşallah. Gələn dərsimizdə isə məddul muttasıl deyə bir mövzu keçəcək və burada isə həmzə ilə deməli məd hərfi eyni kəlmədələrdə olarsa hökm də dəyişir və inşallah onu sabah Allahın izniyle yeni dərsdə izah edəcək inşallah.